Maşını da istifadə elə, ev də istifadə elə, amma qəlbini ona bağlama. Həyatının hədəfinə, məqsədinə çevrilməsin. Qəlbin ona bağlansa, hüzün gətirəcək sənə, qəm-qüssə gətirəcək sənə. Pul qazan, amma qəlbini pul qazanmağa bağlama. Elə olanda daim onu itirmək qorxusu ilə yaşayacaqsan. Pulu qazandın, qazanmaq bir dərd, sonra onun itirməmək üçün yaşamağın da bir dərd olur. Qəm-qüssə də olur qəlbivə ki, birdən bu pullar əlimdən çıxar. Onun qəm-qüssəsi ilə yaşayır sonra adam. Onda aramlığını itirir. Məsələn, baxır, hətta bəzi insanlar var, əlində deyil, amma rəğbət vadar elə ki, biri biraz yaxşı maşın sürəndə baxır, qəm-qüssələnir ki, bu gör o maşından sürür, mən sürə bilmirəm. Gör filan kəs harada yaşayır, mən yaşaya bilmirəm belə yaxşı evlərdə, məsələn, belə. Onun dünyasına baxır, qəm-qüssələnir ki, niyə o eləyə bilir, mən eləyə bilmirəm. İnsanın şadlığını əlindən alan amillərdən biri bax, dünyaya olan rəğbətidir.